Ağdaş-Ləki avtomobil yolunun kənarındakı qurumuş qovaq ağacları sürücülər və piyadalar üçün təhlükə yaradır. Sakinlərin sözlərinə görə belə ağaclar xüsusilə küləkli havalarda aşmaq riski daşıyır. Bu vəziyyət artıq uzun müddətdir ki, davam edir. O ağaçlar bugünkü yola, yəni maşın sürməyə təhlükə yaradır. Burada ən çox istifadə olunan yoldur. Yəni, bu yolun axırı Bakı yoluna çıxır, İpək yoluna çıxır. Bütün sürücülər demək olar ki, ən çox bu yoldan istifadə edirlər. Elə biz özümüz hər gün işə gedirik, gəlirik. Yəni bu yolla gedib gəlirik. Bu ərazidə bir gövdəsi quruyub çürüyən bir neçə ağac var. Bəzilərinin gövdəsində artıq dərin çatlar açıq şəkildə görünür. Sakinlər deyirlər ki, Bakı-Qazax magistralına birləşən bu yolda nəqliyyatın hərəkəti kifayət qədər intensivdir. Yoldan minik və yük avtomobilləri ilə yanaşı sərnişin daşıyan mikroavtobuslar da keçir. Bu isə təhlükəni daha da artırır. Yəni adam da keçər, maşın da keçər. Yəni bu tədbir görün, rural qoyulasın, yəni da bu kəsilməlidir. Magistral yolda, Ləki yoldur. Bu boyda millət işləyir buradan, sürücülər gedir. Təmiz, az bir vaxtda biri yıxıldı orada. Təmizlənməlidir bu ağac. Hər dəqiqə ölüm ola bilər. Maşının belinə düşə bilər, qırıla bilər, əzilə bilər maşın. İçində ölüm ola bilər. Ekologiya və Təbii Sərvətlər Nazirliyindən isə bildirildi ki, belə təhlükəli hallarla bağlı müvafiq rəy alınması üçün yerli icra orqanı və ya bələdiyyə Dövlət Ekoloji Ekspertiza Mərkəzinə müraciət etməlidir. Ekspertlər tərəfindən sözügedən yaşıllıqlara yerində baxış keçirilir, ağaçların quruma səbəbini müəyyən etmək məqsədi ilə torpaqdan nümunələr götürülərək analizlər aparılır və nəticələrə əsasən qanuna müvafiq tədbirlər görülür. Ağaçların götürülməsinə müsbət rəy verildikdə götürülən hər bir ağacın əvəzinə yerli iqlimə xas yeni tinqin əkilməsi şərti qoyulur. Ağaçların götürülməsi torpaq mülkiyyətçisi tərəfindən təmin olunur. Devran Cəliloğlu, Sabir Bilalov, ASTV Xəbər.